məscidinin qarşısındayıq. Adam Cümə məscidi 1868-1870-ci illərdə tikilib. Yerli əhalinin o vaxtı seyidli əhalisinin vəsait hesabına tikilib. Hansı ki bu məscid seyidlidə nəzərdə tutulub, şəhərdə tikilib. Ağdam cəmaatının əl çatması. Qaxamın əl çatması. Qeyd edək ki, Ağdam Cümə məscidinin memarı Qarabağ Səfxan Qarabağıdır. Kərbəlayı Səfxan Qarabağı. Memarlıq qabiliyyəti sayılır və Qarabağ ərazisində tikilən ən qədim məscidlərdən biridir. Nəyə görə qədim? Çünki bundan sonra tikilən məscidlərin hamısı bu məsciddən memarlığını alır. Yəni demək olar ki, əl işləri bu məsciddən uyğun olaraq. Məscid Qarabağ tarixindəki ən qanlı hadisələrdən biridir. Qeyd etmək istəyirəm ki, 70-80-ci dönəmində yeganə məscid olub ki, heç vaxt bu məsciddə azan səsi kəsilməyib. Daimi olaraq burada ibadət olunubdur. Hansı ki biz indi Şuşada və digər yerlərdəki məscidlərdə Sovetlər dönəmində bəzi belə deyək, yerlərdə o namazı qadağan edirlər, qoymuşlar orada namazı, amma bu məscid 70 kifayətini dayanmır. Qeyd edək ki, istər Qozalı faciəsində var, istər Qarabağ müharibəsindəki döyüşərək şəhid olan insanların nəşrinin qəbul edilməsi, Qaraçəf faciəsində var, insanlar, dövlət adamlarımızın nəşrinin qəbul edilir, burada yuyulub və dəfn edilməsi birbaşa bu məscid tərəfindən təşkil olunur. Bu məscidin axındığı adı baraq öz xatirələrindən, bəli, xatirələrindən danışarkən qeyd edir ki, mən təkcə öz əlimdən 6000 şəhid yumuşam. Bu özü bu məscidin nələri gördüyünün bir bariz nümunəsidir. Məscidin arxasındakı yuvarxana 29 il işğal müddətində dağıdılıb ermənilər tərəfindən. Məscid bir neçə dəfə yandırılıb və heyvan malqara saxlanılıb. Ermənilər bacardıqları qədər bizim tariximizi belə deyək, xalqı parçı təhqir elətdilər. Məscid nəyə görə budur vəziyyətdə, amma saxlanılır deyil. Şəhəri tam olaraq görür, ətraf əraziləri nəzarət eləmək üçün ən mümbit yerdə yerləşir. Ona görə məscidə əl vurmurlar. Məsciddə demək heyvan, malqara saxlamaqla yanaşı, həmçində vətən müharibəsində burada sursatın saxlanması üçün də belə deyək, qaraş kimi istifadə edilir. Amma Heydər Əliyev Fondu tərəfindən Mehriban xanımın tapşırığına əsasən məscid 93-cü ildə son görünüşü necə idisə, o vəziyyətdə bərpa ediləcək. Məscidin ətrafında yerləşən yaşayış zonası başqa yerlə köçürülür. Burada da digər tarixi abidələrimiz olduğu kimi tam şəkildə bərpa prosesi keçirəcək. Yəni meyvə bağları olsun, istər parklar olsun, məscid öz vizuallığını qoruyub saxlayacaq. Köhnə vəziyyətdə necə idisə, o vəziyyətdə də olacaq. Bu məsciddə yaşayış Ağdam şəhərində iki məscid olacaq. Biri də Qiyaslı şəhərindədir. Qiyaslı kəndində tək minarəlidir. Bu qoşa minaralı şəkildə də bərpa ediləcək. Buyurun, şəkil video çəkdirə bilərsiniz. Çox sağ olun.